Yay keçməzdən əvvəl kanala abunə olmağı və videomu bəyənməyi unutmayın. İyun ayında havaların yağıntılı keçməsi ictimaiyyətdə birmənalı qarşılanmır. Bəziləri bunun normal olduğunu desə də əksini iddia edənlər də var. Yağıntılı hava nə vaxtadək davam edəcək? Belə yağıntılar iyun ayına xasdırmı? Referans xəbər verir ki, Global Info AZA danışan Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova deyib ki, iyunun 9-10-da Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal-qərb küləyi əsəcək. Havanın maksimal temperaturu 28-33 isti olacaq. Bölgələrdə və əksər rayonlarda da yağmursuz hava şəraiti müşahidə olunacaq. Lakin bəzi dağlıq və dağətəyi zonalarda yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimal olunur. Ekoloq Ənvər Əliyev bildirib ki, hazırda müşahidə olunan hava 40-50 il bundan əvvəlki yaz aylarının sonunu xatırladır. Ölkəmizdə yağıntılar hər il ən çox yazın axırı, yayın əvvəli müşahidə olunur. Amma bu dəfə digər illərlə müqayisədə leysan və daşqınlar, fasiləsiz yağıntılar daha intensivdir. Qeyd etdiyim kimi, 50 il bundan öncə bu cür hava şəraiti yaşanıb. O vaxt daşqınlar baş verirdi, nəticədə Kür çayını güclər am edirdilər. Evləri sel aparırdı və sair bu kimi problemlər yaşanırdı. Bundan sonra 30-40 il ərzində quraqlıq dövrü başladı. Hazırda isə yenə quraqlıq öz yerini yağıntılı dövrə təhvil verir. İnsanlar bir ay daha səbirli olsun. Çünki iyula qədər belə yağıntılar davam edəcək. Bunun ən yaxşı tarixi sübutu Xəzər dənizində suyun səviyyəsinin enib qalxmasıdır. Əhalinin artımı da buna təsir göstərir. Əliyev qeyd edib ki, bundan 30-40 il sonra da bu aylarda hava şəraiti eynilə belə davam edəcək. Əksərən iqlim dəyişmələrində dövrülük qanunu özünü göstərir.